Ravone! Herkes Ravone! Nurhane! Ay Allah! Herkes Nurhane! Nurhane! Her nadir hemen. Adam bir çağıranda hay verin de. Belki yazık kişi ölür burada. Bir seken çay lazım de. Boğazım kuruyor. Yaxşı getir hemen de çay. Tez getir. Ay Allah. Nadir. Bilirsen ne olur? Nerede yine ne olur? Sen burada otur. Gülzar o evi haraba koysun. Ne edeyim ki? Ne edecek? Türkan evden kaçıp. Ne? Ne? Koşulup kaçıp. Bu da senin tərifli xalan. Kaldırıp koymuşsun dağ başına. Dağıdır evinizi. Xəbərin yoxdur. Xəbərin yoxdur. Az bir deyən görmüyor. Kaçıp ne demektir? Kime koşulup kaçıp? Babalın yuva bilmərəm. Kanım da var. Ola bilməz. Türkan neynəsə de onu eləməz. Mən yalan danışıram. Mən boydarvat yalan danışıram. Gözlərlə qırğındayam hemen orada. Gör nə qədər bezdirib ki uşaq evdən qaçıb da. Bu da sənin təriflədiyin xalan. Çox qudurubdu da bu Gülzar. Uşaqlar evdən didərici salmaq nə deməkdir, hə? Mən gedib öyrənərəm görüm bu nə məsələdir. Get danış. Qudurub o. Görərdin, mənə itin sözünü dedi. Elə bil ki mən demişəm Türkan'a qaç get. Güləşmir, kız uşağıdır, gedər başına bir iş gələr. Yoxdur da. Nadirə, mən də gedim də səninlə. Hara gedirsən, ay kız, hara? Otur yerində, sənin nə işin var orada? Necə yanı nə işin var, Bacım itibə mənim narahatam. Vay atın, əni sən gelsen onu tapacaqsan. Görsən, maraqlandıram da, əmsiyəm. Canım yanır. Evdən çölə qoyma çıxsın. Narahat olma. Mən bilirdim belə olacaq. Bugün Türkan qaçıb, sabah Ayan qaçacaq, sonra da Fidan qaçacaq. Qoy gözü açılsın, mən deyənə gələcəksiniz. Görərsiniz. Nə bax hələ, oturduruq xalasını tərifləyir. Qudurmuş Gülzar.